kanlı çekilerde akışları göçtüm. Güllere garip olmuş baştaşlarınız, namusun gayreti taşı şehitler. Allah rahmet eylesin. Allah sabır versin. Düğünler vətəmiz uğruna gedən şəhidlərimizdir. Bunların sayəsində düğünler burada durmuşuq. Allah bizim xalqımızı qorusun, bizim prezidentimiz qorusun. Sağ olsun al başkanımız, düzgün siyasətinə görə düğünlərimiz, hər birimiz burada durub şükür danışa bildik. Seymur müəllimə qeyd edildi, şəfa versin. Və bu döyüşən oğullarımızdan bir neçəsi burada iştirak edir. İştirak edəməyənlər Allah ömür versin. Qazi də şəhidin yarısıdır. Allah'ın qismətidir. Kimə şəhidlik qismət olub, kimə olmadı. Allah şəhid ailələrimizə səbir versin. Bu bayram günləri, bayramları mübarək olsun. Şəhidlərimizin ruhu şad olsun bu bayramda. Təşkilatçılara da minnətdarlığımızı bildiririk. Hacıya şəhsət təşkilatçılarına görə minnətdarlığımızı bildiririk ki, bu ənənəvidir. Bu şəhid müharibə vaxtı yürüşlər və ondan sonra şəhid ailələrin ziyarəti və şəhid məzarlarının ziyarəti ənənəvidir. Biz arzu eləyək ki, bizdən sonra gələn gənclik də bu işləri yadından çıxmasın. Bu şəhidlər bizim ant yerimizdir. Həmişə bu ant yerini qorumaq lazımdır. Bir şey yadınıza saxlamalıdır. Şəhid ailələri hamımızın başımızın tacıdır. Şəhidlər və şəhid ailələri, onları da qorumaq lazımdır. Allah rəhmət eləsin. Onları bütün şəhidlərimizin ruhuna bir uzalı salavat çəkəyir. Allahumma salli ala Muhammed və ali Muhammed. Hacı buyur sənə. Yerləri cənnət olsun, qəbrlər nurlan olsun, şəhidlər də olsun, şəhidlər də olsun, onlar unudulur. Və biz bunları unutmayacaq. Hər zaman hər zamanda şəhidlər, şəhid ailələrimiz ziyarət eləmək, baş sənə bizim borcumuzdur. Onlar bizim üçün şəhid oldu. İcma təşkilatçılıq Heydər müəllimin, Kamranın sayəsində olub. Kursiyyət yaşayanlar sayəsində olublar. Bu ikinci şəhidlər alıcəsində onlar yaradılar. Allah can sağlığı versin. Allah da versin. Bütün cəmaatın hamısının burada əl əməyi var. Allah köməklər olsun. Kimin nə əziyyəti var, Allah köməklər olsun. Allah canları sağ eləsin. Allah ömür versin. Və burada bizim birinci Qarabağ müharibəsində veteran iştirak edir elimdə. Və Qarabağ Veteranlar Şurasının üzvüdür və fəallarından da. Xahiş edirəm elimlər də bir kəlmə sözü desin. Allah korusun, o da döyüşən igidlərimizdən. Çox sağ olun. Bugünkü əziz gündə sizin bu tədbiriniz, demək olar ki, bizim kənd cəmaatının adından deyirəm, öz elimizin adından, rayonumuzun adından çox layiqlidir. Həmişə belə gözəl tədbirlərdə iştirak edir. Yəni şəhidlər yerindir, başımızın tacıdır. Burada azamat demək ki, tədbirdir bunu, şəhidlər ziyaret edir. Karışmıyor.
azadlığın da adım imamısıyım ve bu şehitler bunun bayrağımı altında gidiyor. Allah bize şerefli ölür. Amin. Allah. Eləsin, bu gözəl həkim olub bu da, xeyriyyətçi olub, nə biləm, cəmaat həbdən olub, hamının qulluğunda duran bir adam olub. Allah rəhmət eləsin. Allah bütün şəhidlər, bütün şəhidlər rəhmət eləsin. İki dənə bütün şəhidlər, yəni qəlb-qəlb səbir versin inşallah.